Bunu tarixdə eləmiş peyğəmbər də var. Həzrəti Süleyman peyğəmbər. Süleyman peyğəmbər Qurani-Kərimdə də adı keçir. O qarışqanın üçün ordunu saxlayıb. Həmin peyğəmbərdir. Süleyman peyğəmbər bütün varlıqları idarə eləyə bilirdi. Hətta bütün cinləri idarə eləyə bilirdi. Qurani-Kərimdə belə qeyd olunur ki, o cinlər bir göz qırpımında, yəni buradan elə bir həccə gedə bilər. Məkkəyə gedə bilər. O qədər sürətlidirlər. Bunun əlində olan həmin üzük bütün varlıqları idarə eləyirdi. Və o sudan saray saldırmışdı. Məsələn, sən bir ev tikdirsən, onu betondan, dəmirdən tikdirmirsən, o bunu sudan tikdirmişdi. Əlavə olaraq Süleyman peyğəmbər küləyi də idarə eləyirdi. Küləyi, təbiəti də, yəni adamda teleportasiya, telekinezi, aerokinezi, hidrokinezi var. Suyu idarə eləyir, küləyi idarə eləyir. Qarışqaları. Yəni Hər şeylə, qarışqalarla danışa bilir. Onun spiritual gücü buydu da peyğəmbər olaraq. Misal, necə Musa suyu yarırdı, Bəli, İsa ölünü dirildirdi, bəli. Yusif yuxunu yozurdusa, bunun əlindəki bu üzüklə də bir çox bilgiyə agah olurdu. Süleyman peyğəmbərin bir sandığı var. Bu sandıq Ahid, Əhd sandığı adlanır. Ahid sandığı. Bu sandıq o öləndə elə bir nöqtədə gizlədilir ki, heç kim tapanmasın. O ancaq o şəxsə qismət ola bilər ki, o spiritual, mənəvi və ruhani olaraq o gücdə olsun. O varlıqlarla qarşılaşanda qorxmayıb idarə eləyə bilsin. Əlavə olaraq onun potensialı olsun da, yəni Lord desə uşağın əlinə keçməməlidir. Real olaraq həmin güclü şəxs, o rəhbər ruh kimdirsə, əhd sandığından qalibi açıb onu əlinə taxacaq şəxs o olacaqdır. bu indi yəni bu Hal-hazırda bütün İsrail, Yəhudilər, Masonlar, dünyanın böyük dərin dövlətləri, dərin İngilis dövləti və bir çox dünyanı idarə edən milyarderlər belə həmin o sandığı axtarırlar. O sandıq hardadır? Bu sandıq qədim Osmanlı dövründə bilindiyi bəzi qaynaqlarda ehtimal olunur. Bəziləri də deyir ki, həmin Osmanlı kralları da onu gizlədib ki, bu bizim başımıza bəla gətirəcək.